Hörmətli cənab prezident İlham Əliyev. Azərbaycanın birinci xanımı, hörmətli Mehriban xanım. Mən sizə də müraciət edirəm. Sizin bu təyin elədiyiniz rəhbərlər bizim qanımızı sorurlar. Şəmkir rayonu Əli Yaqublu kənd sakini Əliyev Zahid deyir ki, kənddə rüşvətxorluq baş alıb gedir. O iddia edir ki, Məmmədov Nurəddin və bələdiyyə sədri Həsənov Ramin vətəndaşlardan rüşvət alır. Şəmkir rayonunda mən Əli Yaqublu kəndində Nizami küçəsi 51-də qeydiyyatdayam. Ancaq evimi 23 ildir ki, girmişəm. Çünki təyin olunmuş kimin sədəvatəsi ilə kömək ilə Məmmədov Nurəddin Yusif oğlu rüşvətxor mənə imkan vermir. Mənim də rüşvət verməyə imkanım yoxdur. Mən sizə müraciət edirəm, mənə köməkli eləyin. Bizim kənd rüşvətxorluq içərisində, rüşvətxorluqda gölündə boğulur. Amma rüşvətxorluğa qarşı mübarizə aparan yoxdur. Korrupsiyaya qarşı mübarizəçilər nə ilə məşğuldur bilmirəm. Prokurorluq da, məhkəmələr də qarışmırlar. Bəs onda biz kimə deyək dərdimizi? Hansı ölkəyə müraciət edək? Bəlkə onu siz bizə təklif edəsiniz, biz bu vəziyyətdən çıxaq. Mən niyə heç nə, heç bir günahım olmadan mən ölməliyəm? Mənim uşaqlarım ölməlidir. Kiminsə də ailəsi, uşaqları kef çəkməlidirlər haradasa da. Heç bir xidməti olmadan, vətən qarşısında, torpaq qarşısında. Amma mən əziyyət çəkirəm. Niyə? Səbəbi. Mən sizdən xahiş edirəm. Bizim kənddə rüşvətxorluğun inkişafına təkan verən Məmmədov Nurəddin Yusif oğludur. Və eləcə də bələdiyyə sədri Həsənov Ramin Əkrəm oğludur. Bu rüşvətxor həm də ki qumar oynayandır. Gətirib qumar oynayanları qoyurlar vəzifə başına. Və əvvəlcə bunu sirri olaraq öyrənmək olar da ki vəzifə gətirdiyiniz kimdir? Bu ikinci adamdır ki mən eşidirəm ki, bilirəm ki rüşvətxor, Krupno rüşvət, həm rüşvətxor həm də qumar oynayanları gətirib vəzifə qoyurlar. Və qumar oynayan vəzifəyə gələndə bilmirsiniz ki, o nə ilə məşğul olacaqdır? Yaxşı bilirsiniz. Bəs niyə mən əziyyət çəkməliyəm? Kadr seçənin günahı üzbadından. Ölkədə hakimiyyətsizlikdən, özbaşınalıqdan, ölkə rüşvətxorluq içində boğulur. Mübarizə aparan yoxdur. Bəs biz kimə müraciət edək? Ona görə də xahiş edirəm. Cənab prezident, Ali Başkomandan, əgər belə bir şəraitdə biz mübarizə aparırıqsa da Qarabağımızı azad eləmək mümkün olmayacaq. Rüşvətxorluq olan yerdə dövlətçilik də saxlamaq mümkündür. Bunu hər yerdə mən oxumuşam. İndi ona görə də xahiş edirəm bizim fikrimizi, təklifimizi nəzərə alasınız. Sonda bir daha xatırladaq ki, səsləndirilən fikirlər Kanal 13-ün mövqeyini əks etdirmir və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.